Yəni yuxular peyğəmbərlər üçün əvəh idi. Amma mömin üçün yuxu ilə hökm gətirilməz. Yaxşı yuxu peyğəmbərlikdən hədisə gələn kimi, yəni peyğəmbərliyin 40-da biridir. Yəni nə mənasında 40-da bir? Yəni yaxşı yuxu mömin üçün bir müjdədir. Pis yuxu xəbərdarlıq ola bilər. Pis yuxu görəndə pis yuxunun şərrinə Allah'a sığın. Daha suya danışımzadı da yoxdur bəziləri kimi. Suya danışım yuxumu axıb getsin. Yox. Peyğəmbərimiz adına yaxşı yuxunu yaza bilərsən. Yaxşı yuxu bir müjdədir. Pis yuxu isə yozmursan, danışmırsan, deyirsən ki, pis yuxunun şərrindən Allahım sənə sığınıram. Pis yuxunu yozmaq Peyğəmbərimizə nəyə oxşadır? Quşa oxşadır. Yəni pis yuxu görmüsən, yozarsan düşər üstünə o məna da. Ona görə ruyata qalamatu abba. Yuxu yozulduğu kimi baş verə bilər. Pis yuxunu yozmaq olmaz. Danışmaq da olmaz. Pis yuxu görəndisə, Allah'ın pis yuxunu və şeytan şerrindən sığınıram. 2 rükkət namaz qısan yaxşı olar. Amma da bunu yozmaq, suya danışım, falçıya danışım, nə bilir, yuxu yozanlar çox olur. O qədər yuxu yozan ki, Google-a girib yuxu yozan, hansı yuxu yozan kimi falçılar, fasiqlər. Hər adam yuxu yozmaz. Yuxu yozan insan saleh insan olmalıdır, dinini bilən olmalıdır, şəriəti bilən olmalıdır, Qur'anı bilən olmalıdır, subhanallah. Sən necə yozursan bilmədiyim bir şey. Və deyir Peyğəmbərimə salat eləm Qiyamətin əlamətlərindən, yəni axır zamanda möminlərin yuxularının çoxu doğru çıxacaq. Nəyə görə? Peyğəmbərdən sonra vəhi yoxdur, vəhi bitdi. Amma ancaq nə qalacaq deyir? Yaxşı yuxu. O yaxşı yuxu ki, mömin üçün müjdədir. Allah səni müjdəliyir. Pis yuxu xəbərdarlıq ola bilər. Özünü qoru. Və ya məsəl üçün insan yuxuda görə bilər ki, cadu edirlər buna. Və yaxdı, misalçı qoy. O zaman nə edə? Zikirləri çox al. Zikirlərə sarıl. Ola bilər. Amma yuxuya hökm gətirilmir. Bəzən insanlar deyir ki, yuxudan hökm götürürlər. Ən çoxdur bu Sufi təriqətləri. Yuxuda peyğəmbər mənə dedi ki, de, falan hədis səhihdir, falan hədis zəifdir. Ha. <laughs> Subhanallahu. Peyğəmbər yuxuda gəbizə deyir, falan hədis səhihdir, falan şeydir. Özünə söz din uydurur, deyir ki, hər zaman belə deyir peyğəmbər yuxuda dedi. Bu nədir? Yuxu adını istifadə edib insanları aldatmaqdır peyğambərlərə bəli Allah tə vahi verir. O peyğəmbərdir. Amma biz peyğəmbər deyil və peyğam iddia edə bilməz. Amma yaxşı yox müəmmim üçün nədir? Mücizədir.